Azərbaycan 40 kəlməsi mənəvi mövzularda e, məsələn əxlaq ustadlarından müraciət olundanda deyir 40 gün hmm. saxla. Deyilə 40 günçülə saxla. Hətta Qurani-Kərimdə də baxsınız arbəinə səbahan. Hmm. Hədisdə də. Man əxlasə lillahi arbəinə səbah kim 40 gün hmm. ixlaslı yaşasa, ya məsəl Musa peyğəmbərlə baxsız ə di mi getdi Tur Sinaya, orada nə ilədir Allahla munacat elədi. 10 gün, 30 gün, 10 gündə Allah əvvəl əlamə nədir? 40 gün. Ərbəin. Allah 40 gün Ab Musa ilə həmsöhbət oldu və 40 gündən sonra nə oldu? Eee tur dağında Təvrata nazil oldu. Hı -hı. Yaxud məsələn, Həzratə Xədicə ilə salamullah əleyhə hayın ayna qurmaqdan 40 gün öncə Allah bizim peyğəmbəri təcrid elədi. Çünki Hz. Zəhra 11 natiq Quranın anası dünyaya gələcəkdi. 40 gün bizim peyğəmbər çəkildi bir quhşəyə. Bu 40 gün insanın ruhu ilə əlaqəlidir. İnsanın mənəviyyatı ilə əlaqəlidir. Biz adətən bir dənə məsələ var, oqdayam, mən ona qoy toxunum. Mən burada sual yaxşı sualdır. Biz hər şey istəyirik ə məsələn Allah niyə deyib tutaq ki sağ əlindən yey, sol əlindən deyib yemə. Biz hər şeysə digələ bu tibblə həll eləyək. Məsələn tibbdə falan xeyri var, falan filan. Bu xeyirləri tapaq, çıxardaq, onları bildik. Amma insan yalnız bu bədəndən, fizioloji bədəndən ibarət deyil. İnsanın bir metafizik tərəfi də var. O metafizik tərəf daha ruhu, daha dərinin tərəfdir. Yesəlonə ki ani ruh, Allah Kuranında bu ruh haqqında səndən soruşurlar. Başqa qayda Allah bu nəfəxtu fihi min ruhi. Mən ruhumdan üfürdüm və görünən tərəfdə budur ki, o ruh daha əzəmətlidir. Ruh daha dərindir. Eee, yəni insanın metafizik tərəfi o material tərəfindən daha dərindir. Və bəzi mövzular da var ki, Allah o ruhla əlaqəlidir. Yəni məsələn, həkimə girsən, həkim deyici ki, məsələn, 30 gün bu dərmanı iç. Aydındır? Çünki 30 gün bu dərmanı davamlı içəndə təsir olacaq. Hı -hı. Amma bu 40 günün ruhla xüsusi bir əlaqəsi var yəni insanın mənəvi tərəfi ilə əlaqəsi var ki, bəzi mövzular var ki, insan bir dəfə etsə həll ol, həllini tapmaz. Gəldə bir zaman lazımdır ki, davamlı şəkildə onları icra etsin ki, nəticə əldə eləyə bilsin. Aydındır? Ona görə məsələn, hədislərdə görürsünüz məsələn deyib falan qədər zikirlə, falan qədəri zikirlə. 30 dəfə, məsəl 33 dəfə bunu deyir, 34 dəfə bunu deyir. Bunlar hamısı hesablanır insanın mənəvi tərəfi ilə hesablanır. Çünki Allah ki bizim ruhumuzu o yaradıbdı, o daha yaxşı bilir ki, neçə dəfəlessə daha təsirin göstərər. Necə həkim daha yaxşı bilir ki, 30 gün istifadə eləsə dərmanı daha təsirli olar. Allah dedi ki, ruhuva bu 40 gün daha çox təsir edir. Ona görə bəzi mövzular var ki, gəlin biz onu artırdıcılıq edəyək ki, içimizdə ruhumuzda nəsə, eee, problemçikü varsa, problem varsa, o həllini tapsın. Aydındı? Yəni 300 dəfə ələf deməliyəm ki, məsələ həllini tapsın aydın oldu. Ona görə də 40 günün də xüsusi bizim mənəviyyatımızla əlaqəsi var deyən Allah hədislərdə Quran-Kərimdə Allah 40 günə xüsusi toxunur.